getdi, oxudu, amiyyə girdi. Amiyyə girəndə yaxşı bal topladı. Dedim, anan qurban olsun, qəşək bal topladı. Gək qrajdanın həkimi, dedi, yox, ayana, yox. Nə danışsın? Mən o bayraqdan ötəri, o vətəndən ötəri. Mən o vətəndən bayraqdan ötəri ölürüm. Söhbət 28 yaşlı Şöhrət Qasımovdan gedir. Aprel döyüşləri iştirakçısı Şöhrət Qasımov vətən müharibəsi başlayanda heç düşünmədən ön xəttə yollanıb. Tibbi xidmət rəisi olaraq Suqovuşan kəndi istiqamətində döyüşlərə başlayıb. Müharibədən 4 gün öncə gəlmişdi bura, oturduq, söhbət elədik. Dedi, ata, bizim məqamdır, gəlim. Mən ona müəyyən tapşıqlar verəndə, dedi, ata, özün də hərbi olmuşsan, özün də döyüşdə olmuşsan. Oğlunu tutub belə görkəzdi, dedi, ata, görürsən bunu, Muradı, dedim, bəli. Dedi, sən döyüşəndə mənim 1 yaş, 3 ay yaşım olur. İndi hal-hazırda mən döyüşürəm. Orada düşmanlar gəzir, elə bilirəm ki, mənim ürəyim üstə gəzir. Rayona getdi, bütün qohum əqrəbi ilə görüşdü. Buraya gəldi, yaşadığı bir yerdə bütün qohum əqrəbi ilə, dostlarından, şəhərə çıxdı, dostlarından görüşdü. Hamı ilə elə bil vidalaşdı. Ailəsi ilə hər əlaqə saxlayanda üstünlüyün Azərbaycan ordusunda olduğundan fəxrlə danışıb. Deyirdi ki, ata, irəliləyirik, irəliləyiş bizdədir. Düşmən əlimizdə acizdir və hər bir şey yaxşıdır öz qaydasından. Məndən darıxmayın, vətən sağ olsun, biz ancaq vətən üçün, torpaq üçün, xalqımız üçün çalışırıq. Hər gün danışdım. Deyirdi, valla, ayana, azadlıq bizdədir, güc bizdədir, irəliləyək. Görərsən, biz qalib gələcəyik. Qələbə bizim olacaq. Mən soruşdum ki, bəs əgər nə isə olsa, necə olacaq ki? Mənə sual verdi ki, yaxşı, sən istəyərsən ki, Murad şəhid olsun. Mənim sualıma sualına cavab verdi. Dedim, yox, heç vaxt istəmərəm. Dedi ki, onda sən fikirləş ki, mən də istəmirəm, Murad şəhid olsun. Biz bu problemi həll etməliyik ki, uşaqlar uşaqlarımıza qalmasın bizim. Həm yaralılara ilk tibbi yardım göstərib, həm də döyüşlərə qatılıb. Yaralıları döyüş bölgəsindən çıxaran zaman düşmən tankı ilə üz-üzə gəlib. Üzərində olan xidməti silahla mübarizə apararaq zirehli maşında olan 4 nəfəri xilas edib. Yolda bir nəfər yaralanmış, ona ilk tibbi yardım göstərib, daha sonra davam ediblər. Amma elə ərazilər olurmuş ki, onlara ora tibbi sanitar maşınların girməyi təhlükəliymiş. Şöhrət həkim deyirdi, həmişə o minalı əraziyə özü girirdi, əlləri ilə yaralıları çıxardırdı. Şahidlərin dediyinə görə onlar gediblər yaralı çıxartmağa, erməni tankı ilə qarşılaşıblar. Ancaq zirehli tank piyada qoşunlar olduğuna baxmayaraq, o özünə məxsus silahınla bir neçə düşmanın canlı qüvvəsini məhv eləyib və sinəsini zirehli tenkanın üstü olan tişəkanı verib, özünün heyətini xilas edib. 28 yaşlı baş leytinant adını vətən müharibəsində şəhid olan ilk hərbi həkim kimi tarixə yazdırıb. Şöhrət Qasımov düşmənin canlı qüvvəsinin və döyüş texnikasının məhv edilməsində rəşadət göstərərək vəzifə borcunu ləyaqətlə və vicdanla yerinə yetirdiyinə görə ölümündən sonra 3-cü dərəcəli vətənə xidmətə görə ordeni və vətən uğrunda medalı ilə təltif edilib. 2 övladı, 5 yaşlı Murad və 9 aylıq İlayda uğrunda canından keçdiyi vətənə əmanətdir.